Mə beləcə gəldik chatdığı 2023-cü ilin sonunda yoldaşlar. Hər il olduğu kimi bilirsiniz ki, mən sizə ilin son günlərində hesabat videosu verirəm. İstədim ki, bu gün də 2023-cü ilin hesabatını sizinlə paylaşım. İlk öncə qeyd etmək istəyirəm ki, sizlərin də təbii ki, birbaşa dəstəyi və köməyi ilə Pixel Art səhifəmiz 100 minə gəlib çatdıq. Həqiqətən də mən bu işə başlayanda təxmini 3-4 il öncə heç düşünməzdim ki, səyfə bu qədər sürətlə, bu qədər dəstəy ilə 100 minə gəlib çıxacaq. Həqiqətən də xatırlayıram o vaqtları ki, 10 minə gəlib çatanda mən çox sevinmişdim ki, həqiqətən də self-study sahəsində olan listrin tədrisi bu qədər insanlar tərəfindən maraq görür. Amma artıq o 10 minin qarşısında bir sıfır da var və biz artıq 100 minə Doğrudan da son biri ilə baxdığımız zaman keçən ildə fərqli olaraq normalda keçən ildə mənim əgər gün ərzində e, direktdə təxmini bir 100-ə yaxın insan müraciət edərsə indi isə bu 500 bəzən 700-lü ərzində mesajlar olur və insanlar ingilis öyrənmək istədiyini bildirir. Təbii ki, mən onların hamısını qəbul edə bilmirəm, lakin bunu da bildirməliyəm ki, self-study işləmək bir qədər iradə, bir qədər cəsarət, bir qədər səbir tələb etdiyinə görə məcburam ki bəzi insanları seçərək onlar var işləyir. Lakin bu o demək deyil ki, yerdə qalan insanlar isə o sadə işlə bilməz. Mən o sözlərlə testləs təşəhür edirəm ki, gecə-tezli bir günləri hamısı self-study ilə ingilis dilini öyrənməsində yeganə yol olduğunu almayacaq. Ona görə yox ki bunu mən deyirəm, ona görə yox ki mən sizi öz dərslərimə dəvət edirəm. Yox. Üslub olaraq mən bunu dəfələrlə, yüzlərlə videolar, canlı yaylılarda izah etmişəm ki, Sellstad əslində bir kurs yolu deyil, bir sən kimi dərk etməkdir. Sellstad sadəcə olar insanı dili həyat tərzinə çevirərək dili öyrənməsidir. Nəzər ki bunu öz ana dilinizdə eləmişsiniz. İkinci məqam isə yoldaşlar, mən qeyd etməliyəm ki, məhəllə bu, bu illəri keçərlərdən fərqli olaraq artıq bizim o necə digər uğur hekayəmiz də çoxdur. Mən onlardan bəzilərini səhifəmizdə paylaşıram. Mənə yazılan mesajlardan artıq həqiqətən hiss edirəm və görürəm ki, insanlar doğrudan da self-studinin mahiyyətini anlamağa başlayırlar. Əvvəllər bir qədər şübhəvari idi, sahi bir qədər müəllim olmadan necə öyrənə bilərəm? və yolda ki özüm praktika edərək necə speakingimi kəffət edə bilərəm deyirlərsə, indi artıq mənim paketlərlə tanış olduqdan sonra bunun heç də mümkünsiz olmadığını görürlər. 3-cü məsələ isə mən çox sevinirəm ki, artıq bu tez bazar ingilis dili öyrənmək istəyindən yavaş-yavaş insanlar əl çəkir. Bu dəfələrlə izah eləmək çəkim ki, bəli kapitalizmdir bu gün iqtisadiyyat belədir ki, tələb-təklif əyrisi ilə formulaşır. İnsanlar istədir tez bazar tacirliyini 3 ay içərisində öyrənmək istəyir və təbii ki, dil kursları da bu istiqamətə onlar təkliflər edirlər, amma bu heç bir Rusiya ilə əsası yoxdur. Dil öyrənməsi üçün ən azı, ən azı sizə 1000 saatdan yuxarı çalışmaq və ya həftədəki bunu gündəlik 2 saata çevirsək təxminən 2 il ətrafı müddət lazımdır. Və self-study üçün mənə müraciət edən insanlar kimlərdir? Onlar artıq bu həqiqətləri qəbul edənlərdir. Yəni artıq razılaşım mənə müraciət edir və bu da təbii ki, məni sevindirir və Ümid edirəm ki, bu növbətçilərdə daha da çox artacaq. Növbəti məsələ uğurlarımızı dediyimiz kimi gəlim bir qədər də çatışmayan nöqtələrimizə toxunaq. Çünki dəfələrlə efir etraf eləmişəm ki, əgər bu gün qüraciət edən hər 10 tələbədən, əfəssuslar olsun ki, mən paket alanlardan danışıram ki, beşi hələ də bu prosesi yetərincə ə tamamlanır və həftədəki onun üzərində işləmir və ya təşə yarımsıq qoyur açıqdırsa. Bunun da səbəbi onlardan ibarətdir ki, bir qədər şəxsi keyfiyyətlər məsələsi var budur. Ümplara çıxır, motivasiya, iradə gücü vənilişlər. Bu gedi təsadüfi deyil ki, mən digər səhifəmdə my mentorla daim bu məsələlərə bağlı kitab xülasələri eləyirəm və müşahidə etdiyim bir həqiqət var ki, o insanlar ki, məndən paket alıb eyni zamanda da my mentorun kitab xülasələrinə qatdılar, onlarda uğur dərəcəsi və faizi daha yüksəkdir, çünki bir növ Mənim şey deyirəm gistoran məsəlimdə doğru metodika da lazımi psixoloji hazırlıq da çox əhəmiyyət daşıyır. Ona görə o psixoloji hazırlığı bir növ biz Lumimeter səhifəsində dostlarımıza da paylaşırıq. Ona görə də ümid edirəm ki, gələn e, illərdə artıq iradə baxımından, verdiş baxımından, motivasiya baxımından əziyyət çəkən insanların sayı daha da azalacaq və biz paketdə işləyən insanların daha çox uğur qazandığını şahid olacaq. Bir məsələni də qeyd etmək istəyirəm ki, artıq 2024-cü il gəlir. Mən bu sözü keçən ildə, o bir ildə, ondan əvvəlki illərdən demişəm. Gəl artıq bu dilin part arxasında deyil, gəl artıq bu dili kimdən, səbəb nədən səssiz olaraq öyrənməyə çalışmıyaq. Deyil, doğurdan da, yaşanılaraq, hiss edilərək, təcrübə edərək öyrəniləcək bir bacarıqdır. Doğrudan da siz bunu sadəcə olaraq axşam saatdan, hətta minəcə saat parkda gəzərək və hər gün davamlı eləsas ki, indi çarşıda öyrənə bilərsiniz. İnanın, siz bunu öyrənə bilərsiniz. Mənim praktikamda bu günləri 7-də oxuyan şağırda müşyaşı 52 yaşdan neler olar insanlar müxtəlif peşəsəmlət nümayəndələri var istə onlar bunun həqiqət olduğunu məndə eşidərək görürlər ona görə sizdən də hər biriniz artıq 2024-cü ildə kimdir 23-də bəlkə başladınız amma bitirə bilmədiniz eyni təcrübəni yaşamamalıqsınız üçün 2024-cü ildə siz self-study ilə ingilis dili öyrənməyə dəvət edirəm və ümid edirəm ki bu yeni ildə hər şey sizin istədiyiniz kimi məhsullar və xeyirli olacaq hər birinizə təşəkkür edirəm bir daha 2024-cü ildə hər birinizi görməyə ümid edirəm Sağ olun, sağ olun mətkəm. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.